Heç kim cürət eləyib çıxıb o məsələni təksib eləməyə qalxmasın. Təksib varsa əgər, sübutla olmalıdır. İyunun 13-də Müdafiə Xətti İnsan Haqları Təşkilatı Müsəlman Birliyi Hərəkatı ilə birlikdə həbsdə olan inancı şəxslərin acılıq aksiyası ilə əlaqədar mətbuat konferansı keçirib. Azərbaycan Konstitusiyasını, qüvvədə olan qanunvericilik aktlarını, eləcə də ölkəmizin tərəfdar çıxdığı beynəlxalq sənədləri, konvensiya və bəyannamələri əsas tuturuq. Orada da təminat altına alınan əsas hüquqlardan biri də vicdan azadlığıdır. Hökumətin də borcudur ki, vətəndaşların inanclarına, əqidələrinə, əgər təbii ki, bunlar qanuna zidd deyilsə, hörmət və ehtiram ruhunda siyasət yürütsünlər. Acılıq edənlər arasında Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırzadə, hərəkatın digər üzvləri onunla həmrəyliyə əlaməti olaraq aksiyaya qoşulublar. Onlar iyunun 13-dən polisin işgəncə tətbiq etməsinə və hüquq mühafizə orqanları əməkdaşlarının Allahı təhqir etməsinə etiraz edirlər və həmin şəxslərin cəzalandırılmasını tələb edirlər. Çıxardın görüntüləri, kimin başına kisə keçirilib, onları döyən yerdə həmin görüntüləri göstərin cəmaata, deyin ki, bax, döyüblər, amma təhqir eləməyiblər. Hərəkatın sədri müavini Elçin Qasımov bildirib ki, hazırda acılıq edənlərin sayı 10 nəfərdir. Lakin hakimiyyət aksiyaya məhəl qoymur və acılıq edənlər haqda məlumat vermir. Ən azından nə üçün ictimaiyyətə açıqlanmır ki, məsələ müzakirəyə götürülüb, məsələ araşdırmaya götürülüb. Yəni bu cəmiyyətin bu qədər narazılığına, indi o məsələlərə qayıtmaq istəmirik də. Səbəb hər kəs artıq ölkə hüdudundan kənarda, hər kəs bilir ki, bu səbəb nədir? Niyə görə aclıq olunur? Niyə görə insanlar bu məsələləri gündəmə gətiriblər? Nəyi tələb eləyirlər? Nə istəyirlər? Nə üçün insanların tələbinə bu qədər laqeyd yanaşılır? Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırzadənin həyat yoldaşı Leyla İsmailzadə bildirib ki, Talib Bağırzadənin səhhəti pisləşib və 2 gündür hərarəti yüksəlib. Səsi yorğun gəlirdi, məlum 10 gündür acılıqdır. Söylədi ki, 2 gündür temperaturum düşmür, yəni həkimlər müayinə edir, 2 gündür temperaturum düşmür və həkimlər də bildirirlər ki, bu təhlükəli bir haldır. Yəni, başqa səhəti ilə soruşdum, göz qaralma, baş gicəlləmə, belə halların olurmu? Dedi, bəli, onlar da olur. Penitensiyar xidmətinin ictimaiyyətlə əlaqələr şöbəsindən acılıq edən şəxslərlə bağlı məlumat almaq mümkün olmayıb. Həbs olunanlar dövlət çevrilişinə cəhd, terrorçuluq maddələri ilə ittiham olunsalar da, heç biri bu ittihamları qəbul etmir. Onlar saxlanılarkən, eləcə də sonraki günlərdə Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində işgəncələrə məruz qaldıqlarını bildiriblər. Daxili İşlər Nazirliyi isə işgəncə iddialarını təkzib edib.